Bir insan həccə gedib və neçə dəfə də gedib həcdən sonrakı olan o həclər ki var, gedirlər həcc günü yox, yəni qeyri-həcc günü. Gedirlər, gəlirlər və yaxud da Kərbəlaya gedibdir. Kərbəlaya neçə dəfə gedib. Amma indi ona deyirlər ki, ay hacı, sən neçə dəfə həccə getmisən, sən neçə dəfə ümrədə olmusan, sən neçə dəfə Kərbəlada olmusan. Bəli, nə qədər xərc çəkmisən? Məsəl üçün, lan qədər. Ay hacı, bir nəfər var, onu evdən çıxardırlar. Kirədədir, evdən çıxardırlar. Sən gəl bu dəfə getmə. Sən o getdiyin pulu gətir ver onun kirəsinin pulun abrı getməsin. Deyir, yox, mən gedirəm həccə. Bu Allahla ünsiyyət bağlamayıbdır. Bu həclə ünsiyyət bağlayıb, Kərbala ilə ünsiyyət bağlayıb, Allahla ünsiyyət bağlamayıb. Allahla ünsiyyət bağlayan gətirər verər onun abrını qoruyar. Mərəşi ağa Allah ona rəhmət eləsin. O bizim çox əzəmətli müştəhidlərimizdən olubdur. Təxminən bir 20-30 il bundan qabaq dünyasını dəyişib. Bütün varın dövlətin bilirsiniz bunu. Demişəm mən dəfələrlə. Hamısını qədimi kitablara veribdi və indi də Qumda xanım Məsumənin ziyarətinin yanında kitabxanası var. O kitabxana dünyanın ən qiymətli kitabxanasıdır ki, bu gün hamı ondan istifadə eləyir. Amma bir dəfə də həcdə olmayıbdır. Amma gətirib ona xüms veriblər. Nə qədər əlində xüms olub. Bütün varın dövlətin ancaq Allahın buyurduğu yollara sərf eləyib, gətirirlər bir gün ona pul verirlər ki, ağacan buyur, sən imkanın yoxdur deyirsən, gedə bilmirsən həccə. Buyur ala bu pul, bu da həccin pulu. Bu sevinir, çox sevinir ki, şükür Allaha həccə getməyə şərait yarandı. Üstündən bir gün, iki gün keçir, gəlirlər ki, ağacan, qonşuda bir xanım var, mömin xanımdır ki, mütləq əməliyyat olmalıdır. Əgər əməliyyat olmasa, dünyasını dəyişəcək. İmkan da yoxdur o qədər pulu tapmağa. Fikirləşir, götürür həmin pulu, verir ki, alın, bu əməliyyata bəs eləyir, bəli, gedin onu müalicə eləyin. Üstündən müəyyən qədər keçir, bəli, həcdən hamı gəlir. Həmin adamlar gəlirlər, ağa salam əleykum, əleykumüssalam, həccin qəbul olsun. Ağa buyurur ki, mən həccə getmədim. Niyə ağacan sənə ki, pul verdik, bütün xərci ödədik. Dedi, mən necə gedeydim o həccə ki, orada deyirdim ki, ləbbeyk, Allahümmə ləbbeyk. Allah, gəlmişəm sənin hüzurundayam, amma qonşumda da ki, pulsuzluqdan canını tapşırıb öləydi. Bəyən belə hac insana lazımdır. Bir dəfə ömrümdə belə bir insan gördüm, özü məscidimizdədir. Deməli, təxminən bir 10-15 il bundan qabaq yadımda olan gəldi, mənə dedi ki, mən Kərbəlada olmuşam. İndi hər dəfə də oğluma pul verirdim, təxminən bir 15 yaşı var. Pul yığırdı ki, ata sənlə gələn il Kərbəlaya gedəm. Artıq Kərbəlanın pulu düzəlibdi. İndi eşitmişəm ki, mən də həmin adamı tanıyıram, çoxunuz da tanıyırsınız həmin adamı. Bir nəfər möminin balası ağır vəziyyətdədir. Ata, bəs onun ki eşitmişəm ki, ağır vəziyyətdədir, mən istəyirəm Kərbəlanın pulunu verəm ona. Mən başqa vaxtı yenə yığaram 1-2 il, 3 il nə qədər yığaram, sonra gedərik. Mənə dedi hacı, sən necə baxırsan? Oğlum getsin Kərbəlaya, yoxsa o pulu aparıb uşağa xəstəliyinə versin? Dedim, vallahi o uşaq bu düşüncədədirsə, bir rəhmət ilahidir bu, bir ilahinin nemətidir bu uşaq. Heç böyüklər görsən, heç bəlkə də o haqda fikirləşməz. O uşaq ki, o haqda fikirləşib, verin o xəstə uşağa. Görün, bir 15 yaşında evlad, gör nə fikirləşir. Neçə dəfə Allah ona həcc, Kərbəla yazıb bir Allah bilir. Yəni Allahın istədiyi budur ki, insan Allahla ünsiyyət bağlasın. Nəinki hansısa bir özünün xeyri üçün.